Əgər deyəm ötəç bilimi ya tarix bilimi fəlsəfədən sonra ya önəmli bilimdir bəşəriyyətə, yalan deməmişəm. Baxın, biz boyluların 4 milyon ildən çox ötəşimiz və həmin tariximiz var. Yəni 4 milyon ildən çox yaşlı olan bir fosil tapılıb da Afrikada. Və bu bizə nə mənə deyir? Yəni biz boyluların %90-dan çox ötəçimiz yanıbdır. 3 milyon xurdeyi il ötəçimiz yanıbdır. Bilmirik nə ittifaqlar düşübdür bu zamanda. Bu 3 milyon xurdeyi ildə biz bilmirik nə olub insana. Nə oyuna gəlib bizim başımıza, nə hökumətlər qalxıb, nə hökumətlər aradan gedib. Biz bunların heç birini bilmirik. Və hətta bu 3 milyon ildə biz xas bir tərəqqi də görməmişik. Niyə? Baxın, fərz eləyək mən bir bilgə adamam 3 milyon il qabaq. Mən duram bir zadı ixtira eləyirəm, məsələn o tapıram. Və mən o ixtira eləyəndən sonra 2 nəsildən sonra mənim o ixtiram aradan gedir. Və nəhvəyə ixtira elədiyim də aradan gedir. Mənim nəvəm bilmir ki, mən onu nədir ixtira eləmişəm. Amma ondakı yazı, Sumerlər yazını ixtira elədilər, xəttini cürrədilər. Xəttinə mən gəldim, tariximi səbt elədim, ittifaqatı səbt elədim və ayəndə ilə danışdım. Və mənim təcrübiyyatım yanmadı. Bais oldu ki, mənim nəvəm əvvəldən gedib bəzi məsələ təcrübə eləməyə, bəyəm mənim təcrübiyyatımı istifadə eləyə və bu təcrübiyyat qala. Və در واقع tarix bilimi bais oldu ki, bu təcrübiyyat yanmasın, səbt olsun və bəşər məcbur olmasın ki, bəzi təcrübiyyatı içinə təkrar eləsin. Və bu bais oldu ki, bəşər tərəqqiyə çatsın. Əgər biz tarixi səbt eləməsəydik, öz təcrübiyyatımızı səbt eləməsəydik, tarix bilimi olmasaydı, biz hələ heç yerə çatmamışdıq.